kalmalı. Deyəsən yetişir qiyamət günü, bədənsiz küləklər əsir Xocalı. Sərt gəldi fevralın 26-sı, alqanına qərq oldu qulaqlarda su, qəfildən quruldu bir yurdun yası, bir kəsə çatmadı səsin Xocalı. Əzəldən əl atıb böhdana şərə, çaqqallar toplaşıb güc gəlir şirə, matəmə büründü yurd birdən birə, ötüşdü bir qəmli Nəsim Xocalı. Dinmədən gözümdə gilələnir yaş, yadıma düşdükcə o gün o savaş, qız ana itirdi, qardaş qardaşı, mən necə kiriyim susum Xocalı. Söyləsəm bu dərdim dağlardan ağır, namərdlər yoluma daşlar dağırır. Dağıldın kət və kənd çadır ba çadır, bəs kimdən inciyim küsüm Xocalı. Uyuyan kəsləri yuxudan ayıb, qəlbimdə dalışan həsrəti soyur. Qayıt, sən yenidən özünə qayıt, bu sevinç qoyulsun bəsim Xocalı.